Azərbaycanda siyasi sferanı intriqalarla bulaşdırıblar, qapalı oyunlara, həm də ən çirkli qapalı oyunlara elə aludə olublar ki, dünyaya çıxışları da elə bu şəkildə, yəni gizli və çirkli şəkillərdədir. Bu günlərdə bu qapalı ssenarilərdən birini ifşa etdik. 50 yerdən xəbər gəldi, həm də gizli xəbər gəldi ki, guya belə işləkləri olmayıb, açıq təksdib etməyə üzləri gəlmir axı. Nədir bu qapalı intriqa? Deməli, Türkiyədəki FETÖ qalmaqalları ərəfəsində Azərbaycanda da məcbur olub bir-iki nəfəri güdaza vermişdilər. Bunlardan biri də FETÖ-cü deputat Ceyhun Osmanlı idi. Bu olayları xatırlayırsınız yəqin. Özünə mandat vermədilər, universitetlərdən birində prorektor idi, oradan da çıxartdılar. Hətta Göyçayda icra başçısının aqrar məsələlər üzrə müavini işləyən atasını da vəzifədən çıxartdılar. Adını da belə qoydular ki, guya ştat ixtisara düşüb. Aqrar rayonda başçının aqrar məsələlər üzrə müavini ştatı necə ixtisara düşə bilər axı? Axı, başqa heç bir rayonda belə ştat ixtisarları olmamışdı. Ceyhun Osmanlı özü də ölkəni tərk edərək getdi və bu qalmaqalın güdaza verilən qəhrəmanlarından biri də Ramiz Mehdiyevin barmaqlarından biri kimi təqdim edilən Elnur Aslanov idi. Deputat Rəbiyyət Aslanovanın oğlu. İndi ara səngiyib, həmin bu Ceyhun Osmanlının təmsilçiliyi və təqdimatı ilə yeni bir partiya qururlar. Azərbaycan Yaşıllar Hərəkatı olmalıdır. Bu gənc adamı baş nazir Əli Əsədov protokoldan kənar qəbul edib, ona böyük ümidlər bəslənildiyi şəxsən birinci vitse-prezidentin nominklatura siyahısında olacağını deyib, Yaşıllar Hərəkatı adından yeni parlamentə düşəcəyini söyləyib. Söhbətin məğzinə bu da daxildir ki, bir zamanlar onu vurub dışlayan qaydalardan əsər əlamət qalmayacaq. Yeni Azərbaycan partiyasının özünün də parlamentdə və inzibati idarəçilikdə rolunun məhdudlaşdırılacağı, əvəzində Yaşıllar Hərəkatının perspektivlərinin açıldığı anonsunu verib. Plana görə parlamentə müstəqil deputat kimi daxil edilən adamların böyük əksəriyyəti prosesin gedişində Yaşıllar fraksiyasında daxil ediləcək və orada Mehriban Əliyevanın hansısa siyasətinə dəstək qrupu kimi işləyəcək. Mən əlbəttə, Mehriban Əliyevanın hansı siyasətinin olduğunu deyə bilmərəm, belə bir əlahiddə siyasət yoxdur. Heydərizmin yeni vitrin görüntüləri ilə davam edən avtoritar sistem effektlərindən başqa bir şey də olmayacaq. Amma bir var, bu siyasəti yıpranmış Hadır Əcəbli kimi insanlarla yürüdəsən, bir də var gülü burnunda özü də ingiliscə bilən, danışan, yazan adamlarla. Ceyhun Osmanlı əlbəttə, bu görüş faktını və söhbətin olduğu xəbərini təksdib edə bilər. Əli Əsədovun üzünü illər uzunudur görmədiyini də deyə bilər, amma bu gerçəyi dəyişməz ki. İllər uzunudur üzünü görmədiyi adamın adını da Euronews saytına yazdığı bir islahat yazısının içinə islahat qəliblərindən biri kimi soxuşdura bilər. Baxmayaraq ki, Əli Əsədov Azərbaycanda mütəşəkkil korrupsiyanın təşkilatçılarından biridir. Bir neçə proqram bundan əvvəl dediyim kimi, baş nazir təyin edilən kimi Bakı kəndlərindən birindəki evinin həyətini də artırıb, orada yekə bir otel tikərək baş nazirliyinin stiftə şirinliyini düzəldib. Ən azı Azərbaycandakı uzun, hündür və nəhəng bayraq meydanı avantyurasından 10 milyonlarla pul mənimsəyən Bakının və Abşeronun sosial-iqtisadi inkişafı adlı dövlət proqramı çərçivəsində də eləcə daha bir neçə 10 milyonların bağrını yarıb şəxsi sərvətlərinə əlavə edən sabiq prezident köməkçisini indiki baş naziri islahatçı kadr kimi ölkənin daxilinə və xaricinə soxuşdurmaq cəhdləri söhbətin hansı islahat tamahlarından getdiyini və gedəcəyini rüzgü kimi göstərir. Nəysə, Əli Əsədovla görüşdən sonra Ceyhun Osmanlı Azərbaycan Yaşıllar Hərəkatının qurulması üçün hazırlıq işlərini genişləndirib, mətbuatı açıqlama da verib ki, ölkədə gedən yeni islahatlar konsepsiyasının uğurla icrasına və yeni dünya nizamında Azərbaycanın mövqeylərinin möhkəmlənməsinə yönələn kursa töhfə vermək hərəkatın əsas məramlarındandır.
Avropa Yaşıllar Hərəkatı və Qlobal Yaşıllar Hərəkatı ilə əməkdaşlıq da qarşıda duran planlar sırasındadır, deyə Ceyhun Osmanlı xüsusilə qeyd edib. Bu yerdə Məmməd Hüseyn Şəhriyarın bir şeirindən bircə beyti deməliyəm. Həmin beytdə Şəhriyar belə yazmışdı ki, qorxuram ki, oyun ola, millət yenə qoyun ola. Baxın, dəyərli millət, dəfələrlə demişəm ki, Əliyevlərin hakimiyyətdə Heydərizmində küçə bütləri şəklində varlığı davam etdikcə Azərbaycanda islahatlar haqqında danışmaq məkirli riyakarlıqdır. İndi Ceyhun Osmanlının və ya bir başqasının yeni keyfiyyətdə yaxud da köhnə keyfiyyətlərin restorasiya olunmuş modifikasiyası ilə bu şüarlarla zühur etməsi situasiyanı dəyişdirməz. Lap indi Pensilvaniyada olduğu deyilən Elnur Aslanovu da yenidən dartıb gətirib irəli tullamaqla da bu situasiya dəyişməz. Zaten bunlar bir zamanlar Yapın Komsomolu kimi ortalığa atılan İrəli adlı bir təşkilatın mahiyyətsiz PR-ı ilə bir şeyləri dəyişə bilmədilər, yenə də dəyişən bir şeylər olmaz. Yap isə gərək bəri başdan öz gününə ağlasın, burada babat seyrətmə gedəcək, köhnə və nimdaş paltarların qabqarıldığı sandıq kimi aparıb tullayacaqlar siyasi müstəvinin çatlaq yerlərinə. O qədər yıpranıb, lillənib ki, hətta açıq siyasətə dəxli olduğunu hər vəçlə gizlətməyə çalışan adamlar da bu partiyanın yumşaq ifadə edərək rebrendinin qaçılmaz olduğunu iddia edirlər.